Hər vaxtınız xeyir dostlar. Bu videoda quraşdırdığımız git serverinin düzgün çalışdığına əmin olmaq üçün bəzi git komandalarını yerinə yetirərək ora ilk pushumuzu yerinə yetirəcəyik. Git komandalarına çox dalmıram burada. Bunun üçün IT Qaqaş adlı YouTube kanalında Azərbaycan dilində çox gözəl video dərslər var. Kanalın linkini videonun şərh bölməsində yerləşdirəcəm. İlk öncə Windows 10-a git proqramını yükləyirik. Bunun üçün sadece git download desek yeterlidir. Git'in saytında download for Windows deyirik. 64 bitli əməliyyat sistemleri için programı yüklüyürük. Budur, program yüklendi. Quraşdırılmasına başlayırıq. Kompüterdə lokal administrator icazəsi olan bir akkauntun məlumatlarını daxil elədik. Mən çox installasiyanın dərinliyinə getməyəcəm. Dediyim kimi IT Qaqaş YouTube kanalında artıq bunlar hamısı var. Oradan baxıb öyrənə bilərsiniz. Sadəcə next, next deyərək default ayarları ilə Git'i quraşdırırıq. Aslında bu ayarlar bize tamamıyla yeterlidir. Bu 4 git programı yüklendi dostlar. Finish deyirik. Bundan sonra bize git servera login eləmək lazımdır. İlk önce biz öz hesabımıza git'e login etmək için icazə verək. Yadınızda dışı Active Directory'de grup yaratmıştık. Mən Clark Kent adlı hesabla çalışıram. Hal-hazırda pardon. Hazırdır. Daxil oluruq git proqramına. Git Clark şifrəni daxil edirik və login olduq. Sonra nə edirik dostlar? İlk login olduğumuzda biz SSH key generasiya edib GitLab'a daxil eləməliyik. Bunun üçün nə edirik? Gəlirik preferences pəncərəsinə, SSH keys və bizə SSH key generasiya eləmək lazımdır. Bunun üçün Windows 10 əməliyyat sistemində pardon, özür istəyirəm. Artıq SSH keygen proqramı var. SSH keygen yazırıq CMC-də və enter enter deyərək öz private və public key-imizi yaradırıq. Yaratdığımız private və public key bizim profilimizin altında yerləşir dostlar. Bunun üçün C users üzrəm users ulduz yox ulduz yox Clark Kent SSH və bizə bu IDRSA public faylının mətni lazımdır. Notepad-ı açırıq. Bütün mətni kopyalayırıq Ctrl A Ctrl C ilə qayıdırıq git serverimizə. Paste edirik. Adını elə adlandırın ki, biləsiniz hansı kompüterdə generasiya olunub. Add key deyirik. Və bu qədər. Ondan sonra qayıdırıq profilimizə. Özür istəyirəm. Baş pəncərəyə. Create project deyirik. Boş proyekt yaradırıq. Adını qoyuruq. İstənilən ad qoyuruq. Mütləq description həmişə yazın. Private əgər şəxsən özünüz və bir neçə həmkarınız işləyirsə private yarada bilərsiniz. Initialize with readme mən quşu götürürəm çaşqınlıq yaratmasın deyə. Və budur, bizim ilk repozitoriyamız hazırdır. Global konfiqlərlə bizə təklif olunur ki, öz istifadəçi adımızı, name və emailimizi öz
repozitoriyamızda, yani burada yaradacağımız Git'in config ayarlarını, global config ayarlarını daxil edir. Biz domen ortamında çalıştığımız için bu ayarlar bizde avtomatik götürülüb, profilimizden doldurulub. Lazım gelirse gördüğümüz bu komandalar ile, eğer email ünvanımız fərqlidirsə, uygun değişikliği eləyə bilərik. Ne edirik dostlar? Repozitoriyamız yarandı, klon deyirik və klon with SSH deyirik. Gəlirik Git'ə. Öz profil, mən adətən nə edirəm? DMD çalışarkən bizim profilimizdən çalışdığı üçün və yer dəyişikliyi etməmək üçün mən öz profilimdə adətən kökündə Git adlı bir qovluq yaradıram. Və CD Git deyərsə, CMD-də düşürük bu direktoriya. Daha sonra artıq yaratdığımız repozitoriyanı klon etmək üçün nə edirik? Git klon deyirik və paste deyirik kopyaladığımız linki. Enter düyməsini sıxırıq. Razılaşırıq. Və yaratdığımız repozitoriya boş halda klon olur. Daha sonra bir txt fayl yaradırıq. Test adı ilə. Və içərisində nə isə yazırıq. Mən hal-hazırda 1 yazdım. Nə edirik? Qovluğumuzda axtarıq, görürük ki test adlı direktoriya yarandı. Keçirik həmin direktoriya və git status komandası ilə baxırıq ki vəziyyət nəzərdir. Görürük ki bir ədəd test faylımız var və o hal-hazırdakı repozitoriya əlavə olunmayıb. Etmək üçün nə edirik? Git add nöqtə deyirik. Direktoriyada yerləşən bütün faylları repozitoriya əlavə edir. Yenidən git status deyərsək görürük ki artıq əlavə olundu. Bundan sonra nə edirik? Əgər faylımızla işimiz bitibsə git commit deyə bilərik. M deyə bilərik ki, misal üçün test file added. Bu bizim ilk commitimizdir. Ondan sonra hər hansı dəyişiklik edəriksə, misal üçün 2 əlavə edirik, yenə də git status deyirik və görürük ki test faylımızda dəyişiklik oldu. Artıq git add deməyə ehtiyac yoxdur. Bu zaman nə edirik? Git commit am deyirik və öz açıqlamamızı yazırıq. Çalışın açıqlamaları aydın şəkildə yazasınız. Yazırıq second line added. Budur. Yenidən git status deyirik. Hər şey aladı. Və git push deyirik. Bundan sonra nə baş verir? Bizim dəyişikliklərimiz və komitlərimiz göndərilir git serverdəki repozitoriyamıza. Əgər F5 düyməsini sıxarıqsa görəcəyik ki bizim faylımız gəldi düşdü bura. Əgər repozitoriyaya keçsək, komitlərin siyahısına baxsaq, görürük ki, bizim 2 ədəd komitimiz vardır. Birinci komit bizim faylımızın birinci versiyasını saxlayır. Bir sətrini. İkinci komit isə təbii ki, artıq həmçinin ikinci sətri də əks etdirəcək. Demək, bizim qurduğumuz git server öz funksiyasını yerinə yetirir və çalışır. Yenə də qeyd edirəm. Git'in komandaları ilə tanışlığı üçün IT Gagaş YouTube kanalında çox gözəl videolar var. Linki komentlər hissəsinə yerləşdirəcəm. Diqqətiniz üçün təşəkkür edirəm dostlar. Növbəti videolarda görüşənə qədər.